Salam, əziz və hörmətli kanal izləyicilərimiz, yeni bir gündə salamlayıram sizləri. Bugün sizlərə İdealiya prospektinin üzərində yerləşən Mədəniyyət evinin qarşısında əsas prospektin üzərində yerləşən bütün marşrut xəttlərinə yaxın olan bir binada 9 mərtəbəli apartman tipli binanın 9-cu mərtəbəsində 68 kvadrat sotağa düzəlmə mənzil çəkib təqdim edirəm. Hal-hazırda mən mənzilin dəhlizindəyəm. Mənzilin ümumi dəhlizi ilə sizə tanış edirəm. Gördüyünüz kimi qəşəng dekorla aboylar işlənilib mətbəxdə, koridorda, üzr istəyirəm dəhlizdə, yəni giriş hissəsidir, giriş hissəsi döşəməsi metlaqdır, istipoldur. Tavan hissəsi belə fiqurun alçıban sport işi olar. Çox zövqlə qəşəng işlənilmiş mənzildir. Buradan üzbəüz girişdə bir detisk otaqdır. Döşəməsi laminatdır. Tavan fiqurun alçıban güclü işıqdır. Burada sanitar qovşaqdır. Aksesuarları quraşdırılıb. Bura bir yataq otağıdır. Buradan daxil olur qonaq otağına. Döşəmə hissəsi laminatdır. Tavanı qəşəng fiqurun alçıban, qıraqları sport. Dekor yıxılıb aboylarda görürsünüz. Qapıları ağ qapılardır. Şeyin dizaynı təmir olunmuş mənzildir. Buradan da qonaq otağından mətbəxə çıxış var. Buradan daxil oluruq. Mətbəxlə tanış edeyim sizi. Mətbəxin də döşəməsi metlaqdır, istipoldur. Burada hörmətli izləyicilər, eyvanıdır, baxışı birbaşa Mədəniyyət evinə baxır, parka baxır. Şəhər rayon Mədəniyyət mərkəzi gördüyünüz kimi. Qaz, işıq, su, bütün kommunal xəttləri mövcuddur. Mənzilin qiyməti 86.000 manat. Videomuzu bəyənib, kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər.